Ağstafa rayon Dağ Kəsəmən kəndində yaşayış evlərinin ətrafının zibilliyə çevrilməsi sakinlərin ciddi narahatçılığına səbəb olub. Zibilliyə çevrilmiş əraziyə kütləvi şəkildə kəsilmiş iri buynuzlu və xırda buynuzlu heyvan dərləri, quş və heyvan leşlərinin tullanması buranı sahibsiz itlərin oylağına çevirib. Şikayətlənən kənd sakinləri uşaqlarının məktəbə, qadınların isə qəbristanlığa yaxınlarının ziyarətə gedə bilmədiklərini bildirirlər. Həm üfunət qoxusundan, həm də itlərin qorxusundan çıxılmaz durumda olan vətəndaşlar zibillikdə insan meydindən başqa hər şey var deyərək narazılıq edirlər. Sakinlər aidiyyatı qurumların köməkli ilə ərazinin təmizlənməsini və buranın zibilliyə çevrilməməsi üçün nəzarətin gücləndirilməsini xahiş edirlər. Məsələ ilə bağlı Dağ Kəsəmən kənd bələdiyyə sədri Ariz Məmmədov isə ərazinin 2-3 aydan bir təmizləndiyini, lakin ictimai nəzarət olmadığından yenidən zibilləndiyini bildirib.